Zaur İslamov ve Erşen Doladov Meksika kazanıb. İndi artık ilk yarım final görüşünün iştirakçıları elan olundu. İlk yarım final görüşündə Faiq Babanlı ve Zaur İslamov qüvvələrini sınayacaklar. İndi ilk yarım final görüşün iştirakçıları 8 güşəyə dəvət alıblar. İlkin olarak Zaur 8 güşəyə daxil olub. Mən istərdim sizi Zaur'la tanış edim. Zaur cüdo idman növbeyle məşğul olub. Cüdo üzrə idman ustasıdır. Cüdo və sambo yarışlarında ölkə çempionatının qalibi olub. İndi isə 8 güşəyə Faiq Babanlı daxil olur. Faiq Babanlı isə sərbəst güləş idman növünü nümayiş etdirəcək. Beləliklə Müdafiə Nazirliyi İdman Klubunun döyüşçüsü ilə Budakan Şərq Əlbəyaxa döyüş növləri mərkəzinin yetirməsi qüvvələrini sınayacaqlar. Tərlan Həsənov hər iki döyüşçünü ringin mərkəzinə dəvət edib. Qısa xatırlamalardan sonra döyüş davam edəcək. Döyüşlərə mani olmayın. Qoy döyüşçülər özləri ən güclünü məyyən etsinlər. Çox sağ olun. Artıq döyüşün başlanmasına işarə verildi. Faiq yumruq zərbələrinə üstünlük vermək istəyir. Zaur isə bir qədər müdafiə olunur. Bəli, Faiq sərbəst güləş fənnini işlətməyə cəhd göstərdi. Yumruq zərbələrindən sonra sürüşərək elə yıxılan Zaur indi rəqibi qarşısında müdafiə olunur. İndi Faiq Babanlı rəqibini nəzarətdə saxlayıb döyüş hal-hazırda parter vəziyyətində davam edir. Lakin demək olmaz ki, üstünlük Faiqin tərəfindədir. Çünki Faiq sadəcə olaraq rəqibini tutmağa cəhd göstərib. O demək olar ki, heç bir fəndi işlədə bilmir, ara sıra yumruq zərbələri indirir. Zaur isə bu vəziyyətdə sanki nəfəsini dərməyə üstünlük verir. Faiq yumruq zərbələrini davam etdirir. Tərlan Həsənov bu anları çox diqqətlə izləyir. Hələlik elə bir üstünlük nümayiş olunmur. Zaur müdafiə olunur. Faiq Babanlı isə ilk raundda rəqibinə qalib gəlməyə çalışır. Zaur bu vəziyyətdən çıxa bilir. İndi o artıq Faiq Babanlını parterdə saxlayıb. Zaur çox güman ki, cüdo fənnini işləməyə cəhd göstərəcək. Faiq də bunu başa düşür. Odur ki, rəqibinin əlverişli şərait seçməsinə imkan vermək istəmir. İndi yumruq zərbələri, Zaur yumruq zərbələri ilə rəqibini hücumlarını davam etdirir. Faiq Babanlı müdafiə olunur, lakin o bir qədər Zaurun aramsız zərbələri qarşısında aciz qalıb. Lakin Zaur da elə bir dəyişikliyə nail olmayıb. Netə parter vəziyyətində döyüş davam edir. Tərlan Həsənov isə bu anı çox diqqətlə izləyir. Azarkeşlər də bu an hər iki döyüşçünü qələbəyə ruhlandırırlar. Mübarizə davam edir. İndi çox güman ki, Faiq Babanlı bir qədər nəfəsini dərir. Zaur isə əlverişli vəziyyətdən istifadə edərək cüdo fənnini işlətməyə cəhd göstərir. Buyurdur. Azarkeşlər Faiqi qələbəyə ruhlandırırlar. Lakin Faiq indi hal-hazırda rəqibinin
nezareti altındadır. Şimdi Zaur yelendiği ele bir judo fendlerini işte de bilmir. Çünkü Faik bu vəziyyətdə Zaura hər hansı bir fəndi işlətməyə imkan vermir. Tərlan Əsənov bu anı çox diqqət izləyir. Xatladım ki, bu mütləq çempionatda yarın final və ilkin mərhələ görüşləri 3 raundda keçirilir və hər raund 5 dəqiqədən ibarətdir. Parter vəziyyətində döyüş vaxtdan asılı olmayaraq devam ettirilə bilər. İndi elan olundu ki, birinci raundun başa çatmasına az qalıb. Görüş Zaurun nəzarəti altındadır. Lakin çox güman ki, birinci raundda tərəflər qalibi müəyyən edə bilməyəcəklər. Bəli, indi Zaur aramsız yumruq zərbələrini davam etdirir. Mən belə deyərdim ki, o bu vəziyyətdən olduqca məharətlə istifadə edir. Faiq isə gözləmədiyi bir vəziyyətdə düşüb. İndi o parter vəziyyətində. Birinci raund başa çatır. Bəli, birinci raund başa çatır. İndi bir dəqiqəlik fasilədən sonra döyüşçülər mübarizəni davam etdirəcəklər. Onda xatırladım ki, Zaur yumruq zərbələri indirməsinə baxmayaraq onun artıq gözünün altı partlamışdır. Çox güman ki, indi qısa bir yardım göstəriləcək. Bir neçə saniyədən sonra ikinci raund başlayacaq. Artıq işarə verilib. Bəli, Zaurun sifətində bir qədər dəyişikliklər var. O artıq rəqibinin zərbələrinə indi Faiq Babanlı bir qədər döyüşünün taktikasını dəyişməyə cəhd göstərir. Faiq artıq yumruq zərbələrinə üstünlük verir. Sanki yumruq döyüşünə başlayıblar hər iki tərəf. Bəli, aramsız, qaydasız yumruq zərbələrinin edilməsi ilə müşahidə olunur döyüş. Zaurun gözünün altı partlayıb, lakin o buna məhəl vermir və hücumlarını davam etdirməkdədir. Faiq isə bu aramsız hücumların qarşısını almaqda acizlik çəkir. Mübarizə davam edir. Görüşün baş hakimi Tərlan Əsənov bu anları çox diqqət edir. İndi Zaur bir neçə yumruq zərbəsi öz ünvanını tapıb. Əgər o bu yumruqları davam etdirsəydi, çox güman ki, Faiq yıxıla bilərdi. Mübarizə davam etdirilir. Tərlan Əsənov görüşü saxlayır. Ringin daxilində mübarizə davam etdirildiyi anda Faiqin sekundatlarından biri məsələyə qarışdığından Tərlan Həsənov mübarizəni dayandırmalı olur. Aydın məsələdir ki, görüşün hakimi ilə mübarizə aparmaq olmaz. Biz ötən il belə bir mübarizənin şahidi olduq. O zaman da qayda pozulmasına üstünlük verən döyüşçü hakimin məsələyə münasibəti ilə razı olmadığından döyüşdən kənarlaşdırılmışdı. İndi mübarizə yenidən davam etdiriləcək. Hər iki döyüşçü yorulub. Atladaq ki, artıq ikinci raundun ortalarıdır.
baygın yumruk zerbesi öz ünvanını tapır. Lakin Zaur bu yumruklarda kaçmak amacı tapır. Babanlı bu görüşte qələbə kazanır. Bir sözlə, ötən il çəkisi 78 kilograma da olan döyüşçülərin yarışında kəmərə sahib olan Faiq Babanlı indi finala vəsiqə kazanır və mütləq çempion titul uğrunda mübarizəni davam etdirəcək. Bir neçə dəqiqədən sonra Tərlan Əsanov qalibi elan edəcək. Bu da İslam, budur. Zahar İslam'ın teslim olduğu için Gələbən Faiq Babanlı'ya geldi. Faiq Babanlı bugünkü mütləq çempionatda ilk görüşünü keçirir. İlk görüşünü keçirir və ikinci raundda rəqibinə qalib gəlir.